Düzdür, İsrail dövləti etiraf eləmir ki, onun nüvə silahı var, amma hər kəsdə bu əminlik var ki, İsrailin nüvə silahı var və 70-ci illərdə ona verilir. Biz də 45-ci ildən Birləşmiş Ştatlar ilk nüvə dövlətidir. 49-cu ildə Sovet İttifaqı nüvə silahına malik oldu, 4 il sonra. Ondan sonra 51-52-ci illərdə Böyük Britaniya artıq nüvə dövləti oldu. 1960-cı ildə Fransa dövləti fikirləriz, hamısı BMT Təhlükəsizlik Şurasının daimi üzvləridir. 64-cü ildən Çin. Bax, 5 daimi üzv, 5-də nüvə silahı var, 64-cü ildə Çində bu yarandı. Sonra 68-ci il nüvə silahının yayılmaması haqqında konvensiya imzalandı və dövlətlər ona qoşuldular. Bu konvensiyanın 70-ci illərdə o zaman bir 6 milyon əhalisi olan İsrail dövlətinin 150 milyonlu ərəb dünyasından xilası naminə belə bir ideya verirdi ki, o nüvə silahına malik olmalı. Təxminən bir 90-a qədər nüvə başlanır, bəzən hətta 200-ə qədər olduğu haqqında da ehtimallar var. Amma dəqiq heç kim bilmir və İsrail dövlətinin rəsmi mövqeyi odur ki, o nüvə silahı yoxdur. Amma onun nüvə silahına malik olduğuna bağlı təksib edilməz faktlar da var. Bunu da söyleyeyim. Çünki deyiləndə ki, İsrail və İran ekspertlərinin dialoqu zamanı belə bir maraqlı səhnə yaşanmışdı. Söyləyəndə ki, bəs İranın nüvə silahına malik olsa, bu İsraili yer üzündən silə bilər və onun birinci zərbəsi ilə yer üzündən İsrail silinə bilər. İsrail tərəfi cavab vermişdi ki, bu halda belə təhlükə yaranacağı təqdirdə biz ikinci olmayacağıq. Zərbə endirən ikinci olmayacaq. Deyil, onun sizin nüvə silahınız var, deyil, bunu siz dediniz. Yəni siz bizi vurmaq istərsiniz, birinci biz vuracağız, yəni ikinci olmayacağıq. Yəni nüvə dövlətidir 70-ci illərdən. Sonra uzun müddət, dəqiq desəm 98-ci ilə qədər heç bir dövlətin nüvə dövləti ola bilməyib. Bunu ancaq Pakistan və Hindistan etdi. O nüvə sazişindən də onun şərtlərini pozaraq hər ikisi nüvə dövləti oldu 98-də. Neçədə oldu? 5 o, İsrail 6, Pakistan, Hindistan 8 və 2006-cı ildə də Şimali Koreya ilk dəfə uğurlu nüvə sınaqları keçirdi 2006-cı ildən. Və beləliklə bu günlər BMT baş məclisində olan 193 dövlətdən 9-un nüvə silahı var. 9-un, qalan heç birisinin yoxdur. Və eyni zamanda İran buna çox yaxın idi, Birləşmiş Ştatlar, İsrailin və MAGATE-nin mövqeyinə görə, bu bizim mövqeyimiz deyil, mövqeyidir.